Bugün tapmışam. Satmaq istəyirdim, bu mərdim azadı başımın üstünə alıb gətirdi bura. El içində rüsvay oldum. Qutusunu neynəmsiz? Nə qutu? Sadım qutusun. Balaca dəri qutu idi. Hə, qutu eşit tulladım, getdi. Hara tulladız? Nə bilim, hara tulladım. Vağzalda nə çoxdur yer. İkiyəsini tanımır orada. Çox ilə yadımda qalıb. Yox. Söhbətimiz tutmadı, Ziba xanım. Yoldaş nəçəlik, valla mən düz danışırım. Siz yalan danışırsınız. Bu işdə də yalan danışmaq özü bir cinayətdir. Saadını satmaq istədiyiniz adamı öldürüblər. Nə? Necə? Valla... Axı, mən yalan danışmıram. Qutu nə rəngdə idi? Fikir vermədim, üstünü palça örtmüşdü. Yenə yalan deyirsiniz. Bu saadın heç qutusu olmayıb. Siz onu nə görmüsünüz, nə də tullamısınız. Aha, necə olmayıb, özünüz dediniz.